23 iyun 2014-cü il. Biz bu gün Avaş kəndindəyik. Gördüyünüz kimi Avaş kəndi öz daş qayalığı ilə, sünkar relyefi ilə çox maraqlı bir kəndlərimizdəndir. Ötən il prezident fərmanı ilə yardımlı Avaş Deman Arvana kəndinə avtomobil yolunun, asfalt yolunun yenidən inşa edilməsi bu kəndin perspektivlərinə böyük bir nur saçmışdı. Kəndin ətrafında olan bu füsunkar yerləri sizə təqdim etmək istəyirik. Bu ərazi kəndin içərisində olan qayalıq bir ərazidir. Bu qayalıq qoyun yatağı da deyirlər. Amma əslində bəzi adamlar hətta zarafatiyana bu ərazini qoyun keçi bazarı belə deyirlər. Yəni vitrini, qoyun keçi vitrini əslində. Baxın, gəlin yaxınlaşdırım, görürsünüz ki, doğrudan da burada gözəl bir mənzərə yaranıb. Sanki bu vitrində olan çəpişlər, quzular alıcısına gəl-gəl deyir. İstənilən alıcı bura gəlir və burada deməli bu qoyun, mal, heyvanın, yəni xırdabaşların yiyəsini axtarır və bu vitrindən istənilən çəpişi, hansı ki artıq iyun, iyul, avqust ayları üçün gələn qonaqların bir yardımlı bulaqlarında bir tamına ləzzət qatan, bunun kababını görmək arzusunda olanlar bura gəlirlər və bazarlıq edərək bu quzulardan və yaxud da çəpişlərdən alıb özlərini məkanına aparırlar. Bax, gəlin, görün, doğrudan da yardımlı gözəldir. Gözəl olduğu qədər də füsunkardır. Füsunkar olduğu qədər də təəccüblü doğuracaq qədər əzəmətlidir və gözəl məkanlara malikdir. Bu gözəl məkanlardan da biri Avaş kəndidir. Görürsünüz, bu göz yaşı kimi duru suyu olan Avaş çayı, yəni Viləş çayının bir qolu da buradan öz mənbəyini götürür. Yəni bax, bu su cəmi bir neçə kilometr yuxarıda olan Deman yaylasından, Deman kəndinin mərkəzində qərar tutan Kövüz bulağından mənbəyini götürür. Deməli, istər Məcəyir çayı, istərsə də burada deməli Deman Avaş qolu bunu qidalandıran Viləş çayı buradan axıb gedir. Baxın, doğrudan da vitrindən artıq yavaş-yavaş qoyun çapışlar keçilər yavaş-yavaş öz məkanına artıq otlamaq vaxtı gəlib çatıbdır. Satırsan bunlardan? Satırsan bunlardan? Neçəyə, məsələn, orta 10 kiloluğu neçəyə verərsiniz bu çəpişlərdən? Qiymətin tamaşaçılara demirəm, çünki bu desəm qiyməti gəlib qaldıra bilərlər. Amma əslində çox ucuzdur. Gəlin, Avaş kəndində istənilən bu vitrində olan çəpişlərdən, quzulardan alın və bizim gözəl bulaqlarımıza apararaq orada kababından dadın, yardımının turizm məkanı kimi gözəl bir yer olduğunu dəqiqləşdirin. Artıq gözəl asfalt, yəni rahat avtomobil yolu. Bu ərazidə
telefon, istər hansı operator, Azərsel operatoru, istərsə NAR operatoru, istərsə də Baxsel operatoru çox rahatlıqla çəkir və istər dostlarınızla bu sevinci siz paylaşa bilərsiniz.